qaydasız. Böyük qaydış davam edir. Müxtəlif ərazilərdə ağır şəraitdə yaşayan sakinlər səhər saatlarında Laçın şəhərinə və Zabux kəndinə yola salınıb. Laçın şəhərində 68 nəfərdən ibarət 21 ailə, Zabux kəndində isə 11 nəfərdən ibarət 4 ailə öz doğma yurdunda məskunlaşacaq. Öz ata-baba yurduna geri dönənlər Laçın şəhərində vaxtıyla yaşadıqları, işğala son qoyulduqdan sonra bərpa edilən və ya yenidən tikilən evlərdə yaşayacaqlar. Qeyd edək ki, indiyə qədər Laçın şəhərinə 472 ailəni, yəni 1773 nəfərin, Zabux kəndinə isə 215 ailəni, yəni 819 nəfərin daimi məskunlaşması təmin edilib. Biz doğma torpağımıza, doğma yerimizə, yurdumuza qayıdırıq. Bu bizim üçün, mənim üçün böyük şərəfdir ki, mən qayıdıram. Allah Taala şəhidlərimizə rəhmət eləsin, qazilərimizə ömür versin. Allah Taala prezidentimizə, paçağımızın canını salamat eləsin. Laçından çıxanda 31 yaşım var idi. İndi 63 yaşım var. Laçına qayıdıram. Həqiqətən illərlə o xəyallarımın dolaşdığı Laçına qayıdıram. Bugünü bizə bəxş eləyən, yaşadan şəhidlərimizə Allah rəhmət eləsin. Onlara borcluyuq. Laçından çıxanda 3 körpə balayla çıxmışdım. İndi 8 nəvəm var, evladlarım var, gəlinlərim var. İndi nəvələrimlə, qızımla, oğlumla, gəlinimlə qayıdıram Laçına.